Birinci onu qeyd etməliyik ki, Azərbaycanla BMT arasındakı münasibətlərin 30 illiyi, BMT Azərbaycan tərəfdaşlığı məhz Azərbaycanın mədəni paytaxtı olan Şuşa şəhərində qeyd olunur. Çünki Azərbaycan 1992-ci ildə BMT-yə, mart ayında BMT-yə üzv oldu və 2 aydan sonra Şuşa şəhəri Ermənistan tərəfindən işğal olunmuşdur. Bu dövr ərzində Şuşa şəhəri işğal altında olmuş, dağıdılmış və viranəliyə məruz qalmışdır. Amma Vətən müharibəsində Azərbaycanın əldə etdiyi qələbədən sonra digər ərazilərimiz kimi, digər şəhərlərimiz kimi Şuşa şəhəri də azad edildi. Bugün Şuşa şəhəri Azərbaycanın mədəni paytaxtı olmaqla bərabər BMT ilə Azərbaycan arasında münasibətlərin qarşıdan gələn dövr ərzində BMT Azərbaycan münasibətlərinin müzakirə olunduğu bir diplomatik mərkəz rolunda da çıxış edir və bunun böyük bir siyasi, diplomatik, eyni zamanda da rəmzi mənası vardır. Azərbaycan BMT əməkdaşlığına biz baxdıqda müstəqilliyin ilk illərində əgər Azərbaycan BMT-dən daha çox yardımın, daha çox təhlükəsizliyin istehlakçısı, alıcısı qismində çıxış edirsə, artıq müstəqilliyinin 30 illik bir BMT Azərbaycan tərəfdaşlığı dövründə Azərbaycan BMT sisteminə töhfə verən, BMT-nin məqsədlərini dəstəkləyən bir ölkədir. BMT Azərbaycan əməkdaşlığında biz xüsusilə 2012-2013-cü illərdə Azərbaycanın BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlüyünə seçilməsini qeyd etməliyik ki, həmin dövrdə də Möhtərəm cənab prezident tərəfindən Azərbaycanın prioritetləri olaraq qeyd olunmuş ki, biz beynəlxalq hüququn norm və prinsiplərini qoruyacağıq. BMT Azərbaycan münasibətlərində sülh və təhlükəsizlik gündəliyi ilə bərabər Azərbaycan davamlı inkişaf gündəliyində də yaxından iştirak edir. Azərbaycanın bu günlərin milli prioritetləri müəyyən olmuşdur ki, qarşıdan gələn, yəni 2030-cu ilə qədər Azərbaycan inkişafını nəzərdə tutan milli prioritetlərdir. Milli prioritetlərimizlə BMT-nin davamlı inkişaf məqsədləri arasında çox ahəngdar bir uyarlıq vardır və buna da uyğun olaraq ölkəmizin inkişafı həyata keçirilir. Həmçinin post-münaqişə dövrü ilə əlaqədar BMT-nin aidiyyatı institutları ilə yaxından əməkdaşlıq edilir və post-münaqişə yenidən qurma və quruculuq işlərində BMT institutları tərəfindən də ölkəmizə müxtəlif ekspert xarakteri daşıyan yardımların və bilgilərin verilməsi çox vacib xarakter daşıyır. Ona görə də bugünkü konferansımızda biz 30 illik əməkdaşlığımızın bir tarixini nəzərdən keçirəcəyik, nələrə nail olmuşuq, hansı istiqamətlərdə, hansı çətinliklərimiz olub və bir də qarşıdan gələn dövr nədən ibarətdir ki və davamlı inkişaf məqsədləri hansı bir formada həyata keçiriləcək və BMT institutları da Azərbaycanda həyata keçirdikləri layihələrdə öz prioritetlərini Azərbaycan Respublikasının müəyyən etdiyi inkişaf prioritetlərinə uyğunlaşdırmalıdır.